Benim. Değerli dostlar, çok hörmətli anım iştirakçıları, bugünləri biz Azərbaycan Milli Azadlıq Hərəkatının lideri, böyük mücahid, böyük fikir adamı Əbülfəz Elçibəyin anım mərasiminə toplaşmışıq. Və çox sağ olun ki, sizlər bu mərasimdə iştirak edirsiniz. Millətimizin taleyində və tarixində rol oynamış bu böyük insanı anırsınız, yaddan çıxarmırsınız. Və Əbülfəz Elçibəy
20. əsr tariximizdə önəmli şəxsiyyətlərdən biridir. Rəsulzadənin başladığı ideyanın, əməlin davamçısıdır. Və əgər Azərbaycan Cumhuriyyətinin qurulması, elan edilməsi Məhəmməd Əmin Rəsulzadənin adı ilə bağlıdırsa, ötən əsrin 90-cı illərində, 80-ci illərin sonları, 30-cu 90-ın əvvəllərində onun bərpası bilavasitə Əbülfəz Elçibəyin adı ilə bağlıdır. Bu mübarizənin önündə hələ Sovet dövründə gəncliyin vətənçilik ruhunda tərbiyə olunmasında, millətçilik ideyasının Azərbaycan cəmiyyətində milli kimlik prosesinə çevrilməsində Əbülfəz Elçibəyin müstəsna xidmətləri olmuşdu. Və yer gəlmişkən deyim ki, Əbülfəz bəy müstəsna dərəcədə sadə bir insan olmuşdu. Bütün varlığı ilə vətənə, millətə bağlı olan, özün bütün ruhu ilə xalqa təslim edən bir adam idi. Və mən bütün şuurlu həyatımda bu qədər sadə, bu qədər səmimi, bu qədər gözü tox və bu qədər milli bir adamla çox düzün deyim ki, rastlaşmamışam və iş elə gətirib ki, biz bu mövzularda xeyli söhbətlər etmişik, xeyli müzakirələr etmişik və indi bütün bu şeylərin hamısını təhlil ediyəndə, sərfi nəzər ediyəndə Əbülfəz Elçibək kimi dövlət xadimi, dövlət başçısı demək olar ki, zamanımızdə təsadüf edilməyən bir hadisədir. Elçibək milli qurur mənbəyi idi. Elçibək milli bir dövlətin qurulmasının ideya rəhbəri idi. Əlbəttə, bir il tarix üçün qısa zaman fasiləsidir. Amma bu bir il milli ideyanın oturuşması, milli dövlətin qurulması baxımından kifayət qədər səmərəli bir il oldu və əminliklə bir tarixçi kimi deyə bilərəm ki, Azərbaycan Xalq Cəbhəsinin idarə etdiyi həmin o bir il 1918-20-ci ilin mənəvi davamıdır, əxlaqi davamıdır, milli davamıdır və Əbülfəz Elçibəy də o böyük kişilərdən biri idi. Məsələn, Rəsulzadələrdən, Əlmərdan Bəygildən, Əli bəy Hüseynzadədən, Həsən bəy Ağayevdən, Nəsib bəy Yusufbəylidən, Fətəli xandan biri idi. Və həmin o birinci nəsil ki, vətənə xidmət nümunəsi vermişdi, o nümunənin biz örnəyi Əbülfəz Elçibəy də gördük. Ki, bu qədər, məsələn, Beytülmala rəhbərlik edəsən, onun bölünməsinə imza atasan, amma dolanışıq üçün yenə də öz məvacibi gözləyəsən. Bu bir növ Nəsib bəyin qoyduğu bir ənənə idi ki, dəfələrlə siz tarixdən bilirsiniz ki, belə bir şey olub. Əbülfəz Elçibəyin milli varlığına qarşı, ideyasına qarşı çox müxtəlif üsullarla mübarizə aparılıb, böhtan atılıbdır. Bu qəzetlərdə uydurmalar gedibdir. Amma görürsünüz, onu millətin qəlbindən, beynindən, düşüncəsindən çıxarmaq mümkün deyil. Və əgər kimsə gələcəkdə bunu müqayisə etsə, Rəsulzadənin təqibi ilə Elçibəyin təqibin, məsələn,
necə Rəsulzadəyə qarşı Sovet devləti bütün əlində olan imkanlarla mübarizə aparırdı. Yap hakimiyyəti də, Ataoğul Əliyev idarəçiliyi də Əbülfəz Elçivəyə qarşı məhz elə mübarizə aparırdı. Və bu baxımdan Elçi bəyin milli və mənəvi ömrü ona qarşı mübarizə edənlərin ömründən, hər iki mənada ömründən daha uzundur, daha qalıcıdır, daha davamlıdır. Və heç bir çağırışla, inzibati tədbirlə, təbliğatla nə Elçibəyi Azərbaycan tarixindən çıxartmaq mümkündür, nə də onu millətin qəlbindən çıxarmaq mümkündür. Yəni, Elçibəy bu günləri ona münasibətdə haqq edilənləri öz mübarizəsi ilə, öz ideyası ilə əldə edibdir. Yer gəlmişkən deyim ki, bu günləri mən çox gözəl bir yazı oxudum. O yazı bir neçə il əvvəl yazılmışdı. Bugün təkrar o yazını qoymuşdu. Cəlil Cavanşir. O qədər səmimi yazı idi. O qədər belə titrək bir yazı idi və gözəl bir yazı idi. O, Əbülfəz Elçibəyin keçdiyi həyat yolunun çox maraqlı məqamların tuta bilmişdi və Əbülfəz bəyin nümayiş etdirilən lent yazıları üzərində bir neçə detala ki, vurğulayır. Kadr 1, kadr 2, kadr 3, 4. O kadrların ikisi mənim gözümün qabağında baş vermişdi. Və düzün deyim ki, mən ona şərh yazdım o yazıya və çox təşəkkür etdim ki, bəlkə də Əbülfəz bəy haqqında yazılan ən yaxşı yazılardan biridir. Tövsiyə eləyirəm, sizlər də oxuyun o yazını. Bugün Əbülfəz Elçibəy milli ideyanın, milli varlığın bir simvoludur. İnanın mənə, bu sabah da belə olacaq. Və o zaman ki, Əbülfəz Elçibəyin ideyaları təntənə çalacaq, o zaman Azərbaycan xalqı rifahlı yaşayacaq. Azərbaycan xalqı layiq olduğu həyata nail olacaq. Azərbaycan xalqı layiq olduğu azadlığa nail olacaq. Fikir özgürlüyünə nail olacaq. Və bizim o böyük ziyalıların əbədi bir arzusu var idi ki, onlar öz millətlərinin imzasını dünya millətlərinin içərisində görmək istəyirdilər. Çox təəssüflər olsun ki, bu günləri bizim ölkəmizin dünyada çox acınacaqlı bir imzası var. Korrupsiya ölkəsi kimi tanınır, şəbəkələşmiş rüşvət ölkəsi kimi tanınır, siyasi məhbus ölkəsi kimi tanınır, azadlıqların boğulduğu, azad sözün ağzına qıfıl vırıldığı ölkə kimi tanınır və bu baxımdan biz ümid eləyirik ki, heç bir diktaturalar, heç bir avtoritar rejimlər daimi deyil, əbədi deyil. Bu rejim də xalqın iradəsi ilə gedəcək və bu ölkədə Əbülfəz Elçibəyin ideyaları qələbə çalacaq. Eşk olsun Əbülfəz Elçibəyə. Hörmətli xanımlar, hörmətli bəylər, əziz əqidə dostları, biz bugün Azərbaycan tarixinin ən böyük şəxsiyyətlərindən birinin, Azərbaycan Milli Azadlıq Hərəkatının liderinin, Azərbaycanda xalq tərəfindən seçilmiş ilk və təəssüf ki, hələlik son prezidenti, Azərbaycan Xalq Cəbhəsi
partiyasının ilk sədri Əbülfəz Elçibəyi anmaq üçün toplaşmışıq. Artıq bizi ondan, onu bizdən 23 il ayırır. Amma bu qədər müddət keçməsinə baxmayaraq, Azərbaycan cəmiyyətinin əhəmiyyətli bir hissəsi günü bu gündə Elçibəyin yoxluğunu ciddi bir təəssüf və acı hissi ilə yaşamaqdadır. Azərbaycan tarixində çox az adama məxsusdur ki, onun doğum günü böyük bir sevinclə qeyd olunsun. Onun dünyanı tərk etdiyi gün isə yüz minlər üçün acı olsun. Əbülfəz Elçibəy həmin o az sayılı böyük şəxsiyyətlərdən, elə konkret deyək, iki böyük şəxsiyyətdən biridir. Biz bu hissi Azərbaycan xalqının hələ ki bir Rəsulzadə üçün, bir də Elçibəy üçün yaşadığını görürük. Əbülfəz Elçibəy çətin bir dövrdə yaşayıb. Sovet imperiyasının dövründə yaşayıb. Ömrünün böyük bir hissəsi bu imperiyanın vaxtına düşüb, imperiya ilə mübarizə aparıb, imperiyanın həbsxanalarında yaşayıb, amma sona qədər də deyib ki, bu imperiya dağılacaq. Talih ona qısa bir müddətdə də olsa, hər zaman xəyallarında canlandırdığı müstəqil Azərbaycanın prezidenti olmağı da nəsib elədi. Çox acılar yaşayıb baxın, çox haqsızlıqlar görür baxın. Deməli, heç olmasa bir illik də olsa, Talih ona bu imkanı yaşatdı. Əbülfəz Elçibəy çox səmimi şəkildə xalqa xidmət elədi. Nə yazıq ki, biz xalq olaraq vaxtında bunu qiymətləndirə bilmədik. Bizim özümüz də xalq olaraq təcrübəsiz idik. Sovetlər vaxtı, indi buna yaşı çatan nəsil yaxşı bilir. Nəinki siyasətlə məşğul olmaq, düşünmək belə topluma qadağan idi. Hər şeyi bizim əvəzimizdən eləyirdilər. Və biz demokratiyaya hazır olmayan bir xalq idik, bir toplum idik. Birdən-birə müstəqilliyi də demokratiyanda əldə eləmişdik. Hər şeyin bir an öncə həllini istəyirdik. Və Elçibəyə qarşı toplum olaraq haqsızlıq eləyirdik. Hər şeyin elə bu gün, bu saat, bu ay həll olunmağını istəyirdik. Demək olar ki, hər gün Qarabağda kəndlər, qəsəbələr azad edilirdi. Amma yox, biz yenə də razı qalmırdıq. Niyə uzun çəkir? Necə ola bilər ki, bir kəndin uğrunda 2 gün, 3 gün mübarizə geçsin? Tez olmalıdır. Necə ola bilər ki, böyük bir ərazilər aylarla mübarizə nəticəsində azad olunsun? Tez olmalıdır. Niyə görə biz şəhid veririk? Şəhidsiz olmalıdır. Müharibə aparan ölkədə hakimiyyətə gələn kimi 3 dəfə müəllimin əmək haqqını qaldırır, amma bizim heç ağlımızın ucundan da keçmir dönüb ona bir təşəkkür eləyək. Özü təmənnasızdır axı. Özü axı verdiyinə görə heç kimi yaltaqlığa məcbur eləmir axı. Müharibə aparan ölkədə, ölkənin bütün sənət adamlarına, operadan, teatrdan, qəzetçilərə, mədəniyyət xadimlərinə, rəssamlara, hər kəsə diqqət eləyir. Çox sağ olsun, Cəmil Həsənli bunları yazıb özünün Zamanın Sınağında kitabında. Var imkan, oxuyun, gənc nəsil, oxuyun, görün ki, o müharibə aparan ölkədə cəmi 11 ayın ərzində Elçibəy nələr eləyirdi? Bütün mədəniyyət xadimlərinə, yaradıcı ziyalılara təmənnasız dəstək verilirdi. Heç kim dövlətin adından edilən dəstəyə görə yaltaqlığa məcbur edilmirdi. Və ona görə də kimsənin də ağlına gəlmirdi ki, durub bir minnətdarlıq deyiləsin. Bəli. Çox təəssüf ki, xalqımızın gözəl sözü var. Pisi görməsən, yaxşının qədrini bilməzsən. Biz, bax, Elçibəyə münasibətdə belə elədik. Biz yalnız onun qədrini o zaman bildik ki, gerçək pisi gördük. Biz Azərbaycanın 100 milyard dollardan artıq pullarının hakimiyyət vasitəsilə oğurlanıb ofşorlara daşınmasını görəndən sonra başa düşdük ki, bir ölkənin əli təmiz prezident olmaq nə qədər böyük nemət imiş. Amma biz Elçibəyin vaxtında düşünürdük ki, elə belə olmalıdır da. Buna görə biz kiməsə biz sağ ol da deməli deyilik. Buna görə kiminsə bir minnətdar da olmalı deyilik. Prezident təmiz olmalıdır, xalqa xidmət eləməlidir. Amma bizə sonra göstərdilər. Göstərdilər ki, hakimiyyətdən necə su istifadə edilir. Necə korrupsiyalar həyata keçirilir. Necə qohumbazlıqlar, necə tayfabazlıqlar, necə regionçuluqlar həyata keçirilir. Ondan sonra biz başladıq qədrini bilmək Əbülfəz Elçibəyin. Biz 10 illərlə uşaqlarımızın
uşaq pulu olmadan böyüməsini görəndən sonra başa düşdük ki, müharibə aparan büdcəsi bomboş ölkədə iqtidara gələn kimi uşaq pulu təyin eləmək nə demək imiş? Biz onu çox gec başa düşdük. Çox gec fərqində olduq biz onun. Qısa müddətdə hamımız bilirik. Burada şahidləri də var. Sovet hakimiyyəti bizə ordu yaratmağa qoymurdu axı. Ermənilərə imkan verirdilər silahlanmağa, ordu yaratmağa. Kömək eləyirdilər, bizə qoymurdular. Elçi bəy qısa bir müddətdə ordu yaratdı. Silahlı qüvvələrin birinci il dönümündəki paradın video lentlərini görmüsünüz yəqin ki. Qısa bir müddətdə Rusiyanın birbaşa iştirakı ilə işğal edilən Kəlbəcərin geri qaytarılması üçün nümunəsi olmayan diplomatik bacarıq ortaya qoydu. Bütün dünya dövlətləri konsensusa gəldilər. Sonradan Ter Petrosyan bunu öz kitabında yazdı. Vaxt verdilər. Ermənistan da qəbullandı ki, 2 ayın ərzində Kəlbəcəri azad eləyəcək. Əgər daxilimizdəki satqınlar o qiyamı qaldırmasaydılar, o qanunlu hakimiyyəti devirməsəydilər, 2 ay dözmədilər. Kəlbəcər də dinc yolla geri qaytarılırdı. Azərbaycan bütün torpaqlarına sahib olurdu. O zaman 1 milyon qaçqın da olmayacaqdı. 100 milyardlarla sərbət də talan edilməyəcəkdi. Amma çox təəssüf ki, biz xalq olaraq bunların hamısını biraz gec başa düşdük. Ona görə də bu günləri biz hamılıqla fərqində olmalıyıq ki, bəli, illər üstündən keçdikcə, biz bu günün çətinliklərini və pisliklərini gördükcə, əlbəttə Elçi bəyin böyüklüyünü daha yaxşı dərk eləyirik. Və onun haqqında olan bütün o tənqidlər onun o böyük parlaq işlərinin yanında, belə deyək, əhəmiyyətsizləşir. Və bu gün artıq deyə bilərəm ki, Əbülfəz Elçi bəyə qarşı toplumun içində yalnız bircə əsaslı tənqid qalıb. Baxın, bütün 62 il ömür sürüb insan, çox tez tərk eləyib bu dünyanı, amma hər halda onun böyük bir hissəsini dissident, siyasətçi, siyasi fəal, prezident, xalq cəbhəsinin sədri olaraq ictimai siyasi həyatın içində olub. Və bugün ölümündən sonra hətta sevməyənlər belə ona heç nə deyə bilmirlər. Bircə dənə irad qalıb ortada. Bunların hakimiyyətdə gəlməsinə nəyə görə sərt müqavimət göstərmədi? Amma düşünənlər başa düşür ki, bu iradın içində də bu hakimiyyətə, elçi bəyi devrənlərə üz qarası var. Onlara o qədər pis baxır ki, millət. Onları durdurmamaq üçün sona qədər hər şey etmədiyini bircə irad tutur elçi bəyə. Baxın, başqa heç bir şey yox. Ona görə də bugün ədalətli xalqımız artıq hər şeyi bilir, amma hər şey bilmək də azdır. Gərək vaxtında düzgün qərarlar verə biləsən və haqqa dayaq olmağı bacarasan. Bəli, aradan 23 il keçib, amma Azərbaycan hakimiyyəti bugün də gerçək demokratik alternativləri məhv eləmək iddiasından əl çəkməyib. Bu günlərdə bilirsiniz yəqin, siyasi partiyalar haqqında yeni qanun, ardınca İlham Əliyev imzaladı İnzibati Xətalar Məcəlləsində düzəlişlər, partiyaları, real müxalifət partiyalarını qadağan eləmək, qadağan olunmuş partiyaların fəallarına da siyasi fəaliyyətə görə yüksək cərimələr kəsmək, faktiki tək partiyalı sistemə getmək istəyir. Biz bunu bilirik, qarşısındayıq, hər şey eləyəcəyik, bütün siyasi hüquqi yollardan istifadə eləyəcəyik qarşısını almağa. Amma tək biz bacararıq mı? Əziz həmvətənlər, ey elçi bəyə dördüyünə görə irad tutan və onu bağışlamayanlar, buyurun, indi səsiniz çıxsın. Yenə də bizi tək mi qoyacaqsınız? Bəli, biz bu mübarizədə varıq, hər şey eləyəcəyik. Amma bir neçə min fədakar insan böyük bir zor aparatının qarşısında tək qalmamalıdır. Mən sizlərə üz tuturam, əziz həmvətənlər. Burada təkcə o iştirak eləyənlərə yox. Bilirəm ki, indi bu video yayılacaq Azərbaycanda. Bütövlükdə Azərbaycan xalqına üz tuturam. İndi də yenə o məqamlardan biridir ki, sadəcə oturub tamaşaçı oturacağından kimin haqlı, kimin haqsız olduğunu müəyyənləşdirmək yetmir. Artıq haqqın yanında olmaq, haqq üçün səsini ucaltmaq, nahaqqın qarşısında dayanmaq, heç olmasa, heç nəyə gücün çatmırsa, səsinlə, sözünlə, yazınla dayanmaq zamanıdır.
Ona görə də hər kəsə müraciət edirəm. Azərbaycandakı rejim Azərbaycan demokratik qüvvələrini yox, təkcə demokratik qüvvələrini yox. Millətimizi yeni sınağa çəkir. Yenidən müstəqilliyin 32 ilindən sonra Azərbaycanda tək partiyalı sistem yaratmaq olarmı? Bu xalq buna imkan verərmi? Bizi xalq olaraq dişlərinə vurmaq istəyirlər. Əgər sakit qalsaq, əgər etiraz eləməsək, əgər müqaviməti təşkil edə bilməsək, bəli, Azərbaycanın müstəqilliyinin 32-ci ilində ölkədə bütün demokratik müxalifəti məhv eləmək və tək partiyalı sistemə keçmək istəyirlər. Ona görə də təkcə keçənləri təhlil eləmək azdır. Təkcə keçənlərdə kimin səhv, kimin düz olduğu barədə ağıllı mühakimələr yürütmək azdır. Bu günün problemlərinə də münasibət bildirmək lazımdır. Və böyük Əbülfəz Elçibəyin bizə vəsiyyət elədiyi o demokratiya yoluna millətimizi çıxarmalıyıq. Əbülfəz Elçibəyin biz cəbhəçilərə ən böyük vəsiyyəti nə idi? Yadınıza bir daha salıram. Müstəqilliyi biz gətirmişik, demokratiyanı da biz gətirəcəyik Azərbaycana. Varıq mı? Sağ olun. Allah razı olsun. Allah razı olsun.